qanaətlərlə yuvanın yolu. Bax, bu Milli Şuranın ziyarətindən 5 dəqiqə sonrakı insanlardır. Yəni komanda gəldi ki, Milli Şura ziyarəti etdi, yəni Əli Kərim. Yəni bu qaydada olsaydı heç vaxt. Yəni bunların içərisində Milli Şura ilə birlikdə ziyarətə gələnlər də var. Hətta mənim az yaşlı qızım da bunların içərisində olmalıdır. O da ayrılmışdı insanlardan. İnsanlardan ayrılmışdı, qalmışdı. İndi mən onu gözləyirəm hal-hazırda. Onu gözlədiyim müddətdə, baxın, insanlar kütləvi sürətdə ziyarətdən gəlir. Yəni ancaq gözləyirlər ki, cəmaat Milli Şura ziyarətin başa çatdırsın, ondan sonra insanları bırakır. Ha, sizi çox sonra bıraxdılar sizi? Ha, uşaqla deyə sıxlıq yarandı. Müraciət elədi ki, buraxın, buraxdılar. Orada manelər, suyun manelər həmişə. Siz indi gəlib çıxa bildiniz? Sizi nə qədər saxladılar? Parçaladılar ki, yəni ki, bunun bir səbəbi var da. Yəni, Əli Kərimli gedəndən sonra qaydı qaydı da bıraq. Bəli, Əli Kərimli getirdik. Yox, onları gözlədilər, bir-birinə yəqin xəbər verdilər ki, Əli Kərimli keçdi. Keçəndə, girəndə bir kardonu bıraqdılar. Ondan sonra yavaş-yavaş, axırda yəqin ki, komanda gəldi, gücə Əli bəy keçdi. Deməli, siz saat 15-dən orada duran dəstədə? Bəli, bəli. Göründüyü üçün bunlar hamısı Milli Şura ilə bir... Saat 17:39. Deməli 17:30-dan sonra yollar açıldı. Barikadalar aradan qalxdı. Deməli 17:30-dan sonra, 17:30-dan sonra insanlar kütləvi surətdə ziyarətə buraxıldı. Bu da onunla bağlıdır ki, 17:20-də artıq Milli Şura ziyarətin, yəni burada bitirmişdir. Hələ də bunların içərisində Milli Şuranın üzvləri də var. Milli Şuranın koordinasiya mərkəzinin üzvləri, hətta AXCP rəhbərinə daxil olan insanlar. Bunlar Milli Şuranın üzvləridir, görürsünüz. Vahid bəy, artıq görünür ki, adamlar kütləvi surətdə buraxılır. Yəni, əvvəlcə də deyirlər ki, 15-10 nəfər ancaq buraxıla bilər. Tamamilə doğru. Deməli, bütün bu hadisələr məhz Milli Şuranın rəhbərliyinin bu təşkilata qarışmasında ona uyğun təşkil olunmuşdur və onu da həyata keçirdilər. Demək olar ki, Əli bəy və Milli Şuranın üzvləri, Xalq Cəbhəsi Partiyasının Koordinasiya Mərkəzinin və rəisət heyətinin üzvləri, onlar deməli o bariyerə yaxınlaşan zaman yalnız 12 nəfəri buraxdılar. Ondan sonraki etapda isə deməli adamları artıq 500, 600, hətta sonuncu
deməli etapda 1000 nəfərə yaxın adam var. Yəni bugünkü yəni o bariyerlər ancaq Əli Kərimli keçənə qədər oldu. Ondan sonra bu yalnız Əli bəyin demək olar tədbirə qatılması ilə bağlı ona həm maneçilik törədirdilər. Digər tərəfdən də istəyirdilər ki, o güya az adamla gəlib bu tədbirə. Onu göstərmək istəyirdilər. Amma baxın, indi nə qədər biz orada şəkillər çəkdik. Məhz Xalq Cəbhəsi partiyasının demək olar ki, mindən artıq nümayəndəsi bunu saymaq mümkün çoxu sayılır. Və həmçinin Xalq Cəbhəsinin və Milli Şuranın çağırışına demək olar ki, 30 min adam qoşulmuşdur. Və hakimiyyəti də qorxudamışdır ki, niyə Milli Şura bir çağırış yox, sosial şəbəkədə, Facebookda və YouTube kanalında çağırış edəndir. Bu qədər adam tədbirə qoşula bilir. Sağ ol. Qadağalar aradan götürülüb deyəsən. Hə, Əli bəy getdi, qadağalar yuxarıda da, da. Hamısı Əli bəy ilə. Amma 3 yaxın yoxdur. Axırsı gəlib çıxa bildiniz. Göründüyü kimi uşaqla mənimlə birlikdə gəlmişdi ziyarətə, indi gəlib çıxıb. Yəni, haradasa 17:43-də artıq gəldi. Yəni, gördüyünüz kimi, yarım saatin müddətinə buradan aşağısı 20 min adam keçib. Yarım saatin müddətinə. Hələ də davam edir. Yəni, bu adamlar 15:00-dan 20 nömrəli məktəbin qarşısında olan insanlardır. Bu da növbəti partiya. Deməli, bütün əngəllərə bahis polis imiş. Polis kordonları götürüləndən sonra insanlar azad surətdə ziyarətlər edib qayıdırlar. Və bunların içərisində də əksəriyyəti AXCP və Milli Şuranın üzvləri və onların çağırışına gəlirlər. Huh.